Baş sponsor Berg Glukoza. Sponsorlar Belçika Tumları, 188 Evakuasiya və Yük Taşıma, Brobers Group, Toboil Petrol, Zimov, Relax Resort Spa Otel. Farklı tom. Ay çaynik kapağı. Bəsdir də. Dünən sənə dedim bala ocaqla oynama. Gördün? Ocaqla oynadın. İndi anın əziyyət çəkir. Bəsdir də. Yaxşı da nə uşaqdır bilməyib. Az danlı uşağı. Kim uşaqdan? Bu uşaqdır. 30 ildir mən bunu danlayamıram. Haçan danlayacağam? Dikiri dana. Bu. Hayır, onu danlayana kim gedə də paraşoq al göz sabunu al. Bu pataları yuyum. Çəkli də hamısı qalıb orada. Bildim də pulum yoxdur də. Pul yoxdur, pul yoxdur. Sən elə deyin, deyin. Bildim də, nə yoxdur onu deyirsən. Evdə nə var onu de də. Deyim nana, evdə bircə dənə qırmızı led qalıb. Balanazın toyundan o da 3 metr. Bircə dənə o qalıb, bəs salam. Sən öləsən Şamama. Sən öləsən, sənin əlindən. Yox, yox, sənin yox. Sizin əlinizdə mən gedib siçan dərmanı içəcəm, özümü öldürəcəm. Yaxşı etmə saldın. Sıçan dərmanı da qutarıb evdə. Sıçan dərmanı da alarsan, yaxşı? Özdə o dəfə aldığım sıçan dərmanımız da döldü. Bilmirəm nə idi. Sıçanlar yeyib belə qəşətcənə kökəlmişdilər, deşiklərindən bayrada çıxamırdılar. Bəsdir. Ay dada, ay ana, bəsdirin də. Dalaşana kimi bir şey fikirləşin. Mən şalvar alım. Telefon cimə qoyan kimi şalvarım düşür. Şunu qoyum sənin oğul təpibə. Niyə var nazatqası, bəsdir də? Sən öləsən mənim gülmə güzaranma baxayım. Cəmaatın uşağı gözləyir ki, böyüsün. Atasının şalvarı giysin, pencəyin giysin. Bizimki də gözlüyü ki, uşaqları böyüsün, o paltarın giysin. Böyü də, sən öləcən. Gül kimi işim var idi də. Sok zavodunda işləyirdim. Bu sokların, qapaqların altına bir 20 qapaqdan bir şey yaz, o hədiyə yazmalı idim. Müdür elə tapşırmışdı. İçdim, getdim işə, qapaqların hamısının altına yazdım hədiyə. Zavod bankrot oldu, mələzizdi, tulladılar çölə. Beçərəm, bəyənmiş axtarınam də. Ay Nərbala dayı, evimiz yıxıldı. Evimiz yıxıldı. Ay vay vay. Az qazı qoymuşsunuz açıq 100%. Kartda qaz qutarım da, onu deyir. Ay Nərbala dayı, nə danışsın səni? Qazı ümumiyyətlə kəsiblər. Kəsiblər? Hə. Gördün bala. Gördün, sən zəlil olasan. Ay 12 vərəqli dəftər. Sənə kesin dəfə dedim ki bala, şot çikin şəkilin çək, at qaz dairəsində gəlib silsinlər. Ay Nərbala. Götürüb pis şəkil atmışsan, yazmışsan ki bax sonra sil. Onlar deyər acığından kəsiblər qazı. Ay Nərbala da heç davanı yerdi qulaq as gör nə deyirəm də. Atam barmağını kəsib çoxlu qan itirib. Ona da qan vermək lazımdır. Qan qrupu bir müsbətdir. Deyirəm bəlkə sizin hansınızsa qan qrupu uyğun gəlir. Bilirəm ki Balnazın qan qrupu uyğun gəlmir. Yox, hardan bizdə elə qan yoxdur. Ay da. Bu var ha. Bunun özün ağza qanad dişləyəndə bunun ürəyə gedən adam. Ay Nərbala dayı nə pis oldu. Atam deyirdi ki kim mənə qan versə ona evdə verərəm, nə bilim maşında verərəm, hələ üstəlik yaxşı bir qonaqlıqda verərəm. Ev yox, mən gedim qonşulardan. Gəl. Atın qan qrupu neçədir? Bir müsbət. Məndə də bir müsbətdir, gəl. Bəs dənəndə Nərbala? Sənin dədivin bir dənə müsbət cəhəti odur ki, o da qanın bir müsbətdir. Yaxşı, Nərbala, gəl gedək. Durun, gedək, mən qan verənəm. Mən qan verənəm. Mənə bax, mənim qanım neçədir? Bir olmalıdır, gəlin, gəlin. Gəl. Deyəm, qutqamı giyinim. Çıxınmayına gəldim. Çıxınmayına gəldim. Ona dedi, ona dedi. Gedin. Ha, deyən yığaram sənə, deyən yığaram. Gəl görümə, gəl görüm.
Evimiz yıxılıb, evimiz yıxılıb. Ha, nə olub? Salam minə kim gəlir? Salam ayaq. Ay, yavaş ol. Salam gəlir mənim. İnanırsan yolu. Başqa yan görək. Otur. Ağlıya ağlıya gəlmişəm. Nə olub sənə gəlir mənim? Sənə gələn buna gəlsin. Ona gəlsin. Ha, yaxşı. Sənə heç nə olmasın. Sənə üçün balıq yağı almışam. Gəşək içərsən onu. Balıq yağı nədir? Hə, mənim barmağım kəsilib. Balıq yağını yeyirəm. Bilirəm də. Balıq yağının gözə xeyri var. Balıq yağını iç, gözün yaxşı görsün, barmağı bir də kəsmə. İmkan verdin, ağzımı dərpəşdirib. Hədə dərpəşdirib. Ay, dədir müəllim, nə olub barmağınız niyə kəsilib? Nə olub, Ayşəm abacı? Gələndə dırdır danışırsın, imkan verin, qoy desin də. İmkan ver, danışsın də. Bir danışıram da, nə olub? İnən gəlir. Ay, heç sənə oturmuşdum evdə, dollar sayırdım. Reski dolları sayanda dolların qırağı barmağımı kəsdi. Vay, yazıq dollar, yazıq dollar. Çoxlu qan itirdim. İndi istəyirəm gedim İrana müalicə alım, həkim qoymur. Deyir, çoxlu qan itirmisən, sənə belə müalicə olmaz, sənə qan vermək lazım. Məndə. Qan vermək lazım, başsa. Qan məndə gəlir müəllim. Mən elə sənə qan verməyə gəlmişəm də. İntihası sən qandan qabaq, vəsiyyətvi elə hər ehtimala qarşı. Bilirsən niyə? Sən imkanlı adamsan, varlı milyoner adamsan. Sənin vəsiyyətin biraz uzun çəkəcək. Mənə var kasıb adamam, heç nəyim yoxdur. Bir kəlmə vəsiyyət edirəm, vəssalam. Səndə uzun olacaq. Danış görək, danış. Hədənə ay Qədir müəllim, sən varlı adamsan. Qəddəndən mal dövlətin var ki, ölüm ayağında olanda birin bir qohumağa tapşırasan, birin o biri qohumağa tapşırasan, o yazığın nəyi var, o yetimin bir cədənə qurucanı var, ölüm ayağında onu tapşıracaq, qutardı getdi. Narahat olmayın, narahat olmayın. Sənin qanın mənə düşür, deyirəm. Mən sənə qəşək yiyib içmək verəcəm. Çox. Və şəhərdə iki dənə evim vardır, onlardan birini sənə verəcəm. Hayır, deyirəm, gəlir mən. Evi zadı sonra verərsən, indi tez bazar mənə yemək verə bilərsən, ölürəm ağzından. Doğru. Bir dənə də söhbət eləyim, maraqlı düşək çörək yiyin. Elə. Gəlir müəllim, eşitməmsən bunu, birinci dəfə danışam. Yenə əhvalatdır. Hə, maraqlıdır, bu maraqlıdır. Yenə başlayacaq, hə. Bir günləri dəvə ilə dovşan, yenə həmən köçəndə, poştun qabağından keçəndə, görürlər ki, qaban buyruğun qatlanıb takdın. Ay, kişi, bu nə əhvalatdır. Ay, gör, neçə dəfə bunu, ay, bəs də, keçən ildə, bu ildə, nə olub, əqtara. İmkan verirsin ki, axıra kimi danışam. 50 dəfə danışmırsan, ha. Onda gedək yemək yedir. Yaxşı, gedək. Ay, dün o, dün o, dadından öldüm. Yaxşı, dün o, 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 dün Dur, yerə qan vermə, dur. Nə qayrım? Qanda qan, demədən qan verəcəm. Nə qan? Bir dəqiqə tələsmə, də deyəm də. Qan var, qan var, qan vaxtıdır. Sənin qanın neçədir ki? Başışmadan müsbət bir, sən demədin ki, qan verməyə gəlmişəm sənə. Bildim də, qulaq as da, səndə müsbət birdir, məndə mənfi 9-dur. Düşər mənim qanım sənə? Ha, sən də həyat adam sənə. Bayaqdan burada yeyib içirsən, mən sənə heç demirəm. İndi deyirsən ki, mənim qanım sənə düşmür? İndi mən burada bir damcı meyvə yemişəm. O deməkdir ki, mən sənə qan verməliyəm. Məzələnirsən mənə. Mən səndən məzələnirəm. Bəs bu məzələnmə gör nədir bəs bu? Hə, sən məndən məzələnsən, hə? Gələ, bax, bu bananı da ye. Hə, bax, bunu da ye. Ye! Yedizdirdi. Nə günə qalmışıq. Ya, avtobusa verməyə pulumuz yoxdur. Yaxşı ki, pəncərəsi qırıq idi. Düşdük, qaçdıq, tuta bilmədik. Tuta bilmədik. Deyirəm, yaxşı ki, baba baxdığında mənə qaçışa qoyub. Bir sən necə qaçdın? Dalım da söyə-söyə qaldı. Biri də tuta bilmədi. Yaxşı qaçdıq. Mənə bax, sən niyə qanın qaradın? Səni söyüş tutmadı. Məni biri tutdu da, eşitdi. Papa ilə neyinib sən üçün eləyib də, mənə neyinib ki? Səni qaçışa qoydu, mənə də ancaq quru-quru ad qoydu. Hə, dən olsun, mənə idmana qoydu, sənə də ad qoydu da. Bəsən neyinirəm o adı, ad da o, Maşa. Yaxşı ki, gedib asan xidmətdə adımı dəyişdirib Teymuraz elədim. Maşa, yox, Maşa, Medved. Papanın arzusu idi da, qız uşaqları olsun. Olmadı, o bilirdi ki, bizim nəsildən tarih kişi çıxmayacaq. Hələ belə nəsil kökü kəsilsə yaxşıdır. Onu düz deyir. Elə istəyirdi də papa. Əmimiz var, Torağay əmi. Vay, vay, vay. Bir köpəllik adamlığı yoxdur. Yığışdıq onun üçün bir dəfə əqqaba aldıq.
Desen Lockaway. Gitti Amerika'ya. George Bush çıxışı eləndə satıya kapsın tulladığına tuttular. Aa. O bursa əmimiz Dovdaq əmi. Dovdaq. Hə. Gitti Çitaya. Eşitdi ki orada ilan qurbağa yaxşıdır da yiyirlər. Gitti yarasa yedi. Bütün dünyanı saldı zibilə. Vay vay. Deyirəm atlara baxın. Dovdaq. Tolaqay. Belə axsaqqal adılar. Bu nəsrimizin şəkillərinə baxanda, albumuna baxanda elə bir 7-ci sinifin zooloji kitabına baxırsan. Ayı bu ki. Eşi onu bildik, onu bildik. Bizə bu dəqiqə robota tapmaq lazımdır. Denginato. Denginato. Adam nə qədər işfanerin açar, köynə paltarlarının cibindən pul axtarar. İşfaneri dad, altından qəpi axtar. Divanı dad, altından qəpi axtar. Nə qədər olar bu? Nə qədər? Biz ayrı vaxt duyurdum, nəm Surqutda belə dostum tanışım. Onlardan pul istə də, borcu. Dedim də, Rusiyyətin bir dənə o şey yaxşıdır ki, Surqutdan borc alırdım, verə bilməyəndə qaçırdım Santimantiskiyə. Santimantiskidən borc alırdım, verə bilməyəndə qaçırdım Xarkova. Xarkovdan borc alırdım, verə bilməyəndə qaçırdım Piterə. Burada qaçmağa yer də yoxdur. Orada bir dənə kitaylı var idi. Ondan pul ala bilmədim. Qəşəyin pulu var. Ya, ala bilmirsən, al da. Yazıq papanın baş daşını, qara mərmərini lambarda qoyub, oradan pul götürə bilirsən, kitaylıdan pul götürə bilmirsən. Nəbəsi də? Papanın bəyən başdaşı qara mərmər idi. Nə idi? Penoplastdan düzətmişdi. Ona bax olub haberim. Hə, penoplast idi. Rənglədi qara mərmərə oxşayır. Orada dalladıb məni ye. Özə deyir səni, kitaylıdan borc üstə. Kitay dilini bilirəm ki, mən. 6 il getdim müəllim yanına kitay dilini öyrənəm. Öyrəndim. 6 ildən sonra gəldim gün kitaylı köçüb gedir. Hə, yama kitay dilini əzbər bilir. Məsəl, kimdi zəng edir? Yanda. Maria xanımdır. Bax, ürək qoymuşam. Da, Maria xanım. Suşi, svoluş, pridurk, qəsəl. Telefonu vtəs uver qaşqaya. Maria xanım, mən nə dedim ki, məni söydür? Suşi, da, vot, mən sürəvno sənə söz deyəcəm də, sən ştota skajış da, mən də əsəbləşib də, vot, nirniç deyəcəm, səni söyəcəm də, vot, sən də telefonu verəcəsən qaşqaya. Tak što, ver telefonu da, bıstra, bıstra day qaşqayu da, vsyo. Xaraşo. Хорошо, Мария ханым сәне тан. Ал. Кашкай, ишетесе мені, тәжірі мені ішчі лазымды. Тез олын, срочно, срочно, дұрын, гелін бұра. Олды, Мария ханым, олды. Мария ханым, дейді ки, мені ішчі лазымды, яқшы іш бар дейесен, дұр, гедей, сағырыр бізі. Элі, оны мені дейерді, да, сәне лөш. Гедей, гедей. Гедей, гедей, хазырам, дұр. Дұр, гедей, работа лазым, дей, генгіне. Здрасте. Здрасте, здрасте. Слушайте, сіз не біз қапыны стучать елі әмірсіз? Бәке бұрда кімсе сойынур? Кімсе не қайырыр? Сойынур, сойынур. Сізін отақта кімсе не сойынмалыды ке? Ну да, да. Это тоже дүзді, да? Это тоже. Ну хорошо, а почему вот сіз әлі-әлі тұтып келірсіз? Мария ханым, дедім сізін офисе келірік, да? Әлі бош келмейік. Әлі долы белі тұттық келдік, да? Dengimiz yoktur. Bizi paçımı çağırmışsan bura, bizi iki halda çağırırsan, yazmayın. Ne? Birinci halda rabota verəndə bizə, ikinci halda da askıranda budde zdarov dedimeyə. İndi hansınlandı? Niyet, vot, это сен дедиген, да вот birinci halda, да, вот birinci... Rabota. Да, вот мен сізе яхшы бір работа вермек істейрем, да. Вот, мен кәтібем дүнияйла далашмышам, да, вот, да, оны işлен çıxartmışam. И мене инди тезе кәтібе лазымды. İkisinizden birini seçmək istəyirəm. Maria xanım, bu işe ağ oldu da. Bu ne diye? Bizi gönderdiniz o giyim tükandan maniken kimi dinmedik. Sonra gönderdiniz hamama ki diyanın kapının ağzında o girip çimip çıkanlara hemşe temizliği de olsun demeye dinmedik. Sonra bizi gönderdiniz o restoranın kabağına o müşteri yığan kukulalar kimi gel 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 gel. Ona da dinmedik. Day katibe yok da olmadı ki. Ay ребята, ну bu работаның не епистие. Слушайте, я 1500 манат вот магаш даю ем, да. Neymişsin? Vurma da başımdan vurma. Her defa başımdan vuranda saçıram. Gedirəm dodağımı silikon edirəm. Dırnaqlarıma lak seçirəm. Başıma kraska koyuram, hiç saçıram. Elə mi? Aa, toy, malatsı, malatsı. Вот мне как раз bile katibe lazımdı da. Koysa da sen öz yerine danış. Maria xanım, mən yaxşı katibiyəm.
Mənim belə qaçdım maçda bığlı olmağıma baxmayın. Mənim bir dənə burcudmağım var, interesdir. Gəl gedə Maryaxam, sən mələ qulaq asma. Məndən yaxşı katibə. Mənə görə Levi telefon işlədərlər, hə? Sonra bu onlayn iclasda kimin nə pis hərəkəti olsa mən onların videolarını yayaram. İnanma Maria. İnan. Ona inanma, mənə inan. Mən rus dilliyəm. Rusca da bilirəm. Aha, da. Da. Sən məni götür işə. Xərəşo Maria. Xərəşo, xərəşo. Спасибо. Да, я подумаю. Maria xanım. Da. Mən səhvimi başa düşdüm. Mən bilmirdim ki, o çay qaynamayıb. Sizi də vacib görüşünüz vardı, sizi də pərt elədim. Çox-çox üzr istəyirəm. Mən işimə qayıtmaq istəyirəm. Da. Ой, ну молодец, Дуня, молодец, что сен гаитын да. А то вот эти дураклар да сердинен меним башымы гидирямиштиляри. Ну все, быхлы кятыбелер, давайте басым бурдан байра. Быстро, Кише байра. Байра, быстро. Xırdan boyunuz. Nədir? Sən piyada gəzə bilirsən? Ölürəm, mən gəzəmirəm, ləhliyirəm. Hə, ağzım qupquru deyə dilim də çıxır bayraq. Ses nə qabarmış, vay vay vay. Bugün də Berk glikozanın pulu düzəlməyəcək. Aa, Berk glikoz alınmır bugün. Nec? Vay vay, mən neyiniyəcəm? Gör nə deyirəm? Sən gedib bu dəqiqə mənə Berk alsın, ha? Sağlap çiğnimdə apararam, ha? Belə gitsən kimi düzəlirəm, hə? Sən necə olur, əhvalım da yaxşı olur. Doğrudan deyirsən, da. Onda gedin sən üçün bir qalın, məni çiğnimdə apar. Gözdə gedim alın, gözdə. Nə qəllət elədim mən bu sözü ona dedim. Gəl bura! Baş sponsor Berk Glukoza. Ayşini, sən mənə dedin ki, söhbətə gedirəm, 4 nəfərlə. Niyə yaxşı oradan qəşəng gəlmişsən, vitli fasonlayıb, üzün gözün patlaq patlaq olmayıb, nəsər, söhbətdən düz çıxı. Alaqalı yaxşı olasan, mənə tanımırsan. Getdim çayxananın qapısına, bir təpi girdim səhəri. Gördüm, bunlar da öldü doxururlar. Ala, əlim attım cibimə. Niyə çıxarsın Ayşini? Ala, beyni çıxanı çıxartdım belə, qoydum hərəsinin qabağına. Ara söhbət elədim, bunlar mənə qulaq asdılar. Axırda da mənlə ki, Şirin, sən pırafsan, başa, sən düzsən, səlamət. Dedim, ala, Belçika çıxan oğlan həmişə düz olur. Hə, oyna, söyləm. Bağladım söhbət. Çıxdan, çıxdan. Sən mənə deyəsən, salamat gəl. Sponsor Belçika tumları. Yetimçə doktor olmadı. Şirində panyatqaya bax, söz yazdı şair olmadı. Qala, mənim günümə bax, mənim güzaranıma bax. Qalmışam lıqqan əlində, battağın əlində. Buna bax, teyxa battaq, teyxa battaq. Qala, yaxşı ala teyxa battaq. Yaxşı, yaxşı, teyxa battaq. Deyirəm ki, gül kimi ıqdırda, xəstə tələsər, armud vaxtında yetişər. Tibb universitetinin ən gözəl fakültələrini mən qırmızı şort ilə bitirən adamam. İndi gəlib qalmışam burada əllərdə. Atla vızva gedirəm. Mənim günümə güzəranım. Ara baş deyin. Günah məndə işi. Nə o vaxtı ki, təyinatla Ünüstük sıranı şeyə göndərirdilər. Bu dənli bitkilərin artdanması zavodlu işə. Mən getmədim ki. Qudurmuşdum, getmədim. Ora getmədim. Dedim gedib uzman olacağam. Böyük həkim olacağam. De gələ. Qılı, sən canı deyinmə. Nə deyim? Adamın nəyi pisdir ki? Bax nəyi pisdir bunun? Nə benzin yeyir, nə yağ yeyir. Busa bu 10 kilometrdən bir su içir də. Ki, bu su içir, çay içir bu. Sənin canın üçün. Özə bir 10 kilometrdən bir 3 vedrə çay içir. Mənim qazandıqlarım elə bunun çayında adamsın. Sənin canın üçün. Gözümə bir deyə maşın alacağam, şirin maşın alacağam. Mənim pravamzadım düzəlmişdi, bir şey qalmamışdı. Mən şeydə kəsildim, bu prava imtihanından keçdim, yeznədə kəsildim. Ala yezdə yox, yezdə ola. Yez... Yox, yox, yox. Mənim yezdən prava idarəsində işləyir, hə? O kəsdi mənə. O kəsir. Sənin canın üçün, hə, bilə bilə. Gül kimi, gül kimi mafetimiz var idi də. Mafetlə gedib gəlirdi vızva. Nöhü satdın, neynədin onu? Ala qılı, mafet olsaydı, ya yanımda sən geyəcəydin, ya da xəstə. Ona görə satdım da. Narahatçılıq olacaqdı. Bu nəyə pisdir ki? Nəyə pisdir?
Pisdir be ya. Özü mənə bax, hardan bilirsən? Bəlkə getdiyimiz yer elə bir yer ki, alama bir paska pulu verdi. Getdiyi maşını aldı özümüzə. Doğrudan deyirsən? Hmm. Nə bilirsən? Bəlkə elə kasıb adamdır. Mən nə bilim xəstə kimdir, nəçidir, hansı yuvan quşudur? Hala mən nə bilim kimdir? Heç bilmirəm hara saxlayındadır nədir. Posu bilirəm ki, imkanlı adamdır. Hardan bilirsən imkanlıdır? Bilirəm də bilirəm. Hardan bilirsən də? Hala heçsə bu ayrı bax o bu yığanda mənə vız batır, mən yığırdım. Hə. Bu promo yığdı danışdım mən bu ilə. Doğrudan deyirsən? Hala, imkanlı adamdır. İmkanlı. Mənim girmə güzəranma bax. Girmə güzəranma bax. Gül kimi getdim özümə. Klinik açdım ki, xəstələr mənim ayağıma gəlsin. Da mən küçələrə düşməyim, qapılara düşməyim. Qəşəng taxtadan, qəşəng Moskvadan taxtalar almışdım iri-iri. Qəşəng klinika tikdim. Gecə ilə taxta bitdi gəldi. Hamsını yedi tutdu. Nə olur da? Səhər gəldim gördüm bir Afrika qalıb. Allah olur da. Gəl gedək bəlkə bir dənə bizi paska adamın cibinə bir dənə. Bir dənə gözə görüm kimdir deyəm. Mahnı yavaşını. Ay canım. Ay canım. Can. Ay canım. Can. Sən bir yatsın. Ala elə, ala vura reski sən elə. Alo. Bəli. Bir gəl mutud. Qardaş sizlə danışan Iğdır Tibb Kollecinin xəstə tələsər armud vaxtında yetişər klinikasının baş həkimi uzman Qılman hoca armud sifətdir. Nədir? Səhər duranda başın ağrıyır. Qardaş axşam vaxtında yat da, başına dönüm vaxtında yat. Hə. Hey, heç nə olmayacaq. Hə, mən sən vaxtında yat, səhər sənin başın yadın ağrımayacaq. 6-ya kimi eşələnirsən TikTokda, səhər də durursan 4-ün yarısı, 5-in yarısı axşam tərəfi, sonra desən ki, başım ağrıyır. Hə, vaxtında yat, səhər də duranda başın ağrımasın. Oldu, çox sağ ol. Səhərə kimi otururlar TikTokda, sonra mədə ki, başım ağrıyır. Odur da, abi. Öyəsi. Öyəsi kimi yoxdur, şimdi gəl bu otağa baxaq. Ay öyəsi. Öyəsi. Müziğinli bu evdə bir adam yox. Gəl bura. Yarın mən nətər girmişdim ki? Yanaki, yanaki. Yanaki. Bir damcı mədər, bir damcı da sürü tut kalır. Bir damcı burada ne ağırmış? Ağır, ağır, ağır yapar. Nə oldu Şirin, öyəs kim yoxdur? Nə bilim ala. Şirin bir də mən öyəzəyim vururum. Məndən bir nəsə istəmişdilər. Ala ev vaxtıdır. Alo. Kantater. Bir də bizim öyü qoşunda. Hə, bizim öyün nömrəsini bilmirsən. Oldu, oldu, oldu. Çox sağ ol. Sağ olun, sağ ol. Öyün nömrəsini seydə. Ara sən öyün nömrəsini bilmirsən. Yuxarıdan yazdıq, yazdıq. Yazdıqam öyün nömrəsini adam. Bu harda qaldı? Şirin bu hanı bu xəstə hanı da? Qardaş, bacı. Şirin. Biz gecikmişik. Niyə? Ev yəsi ölüb. Üstünə də qara lentə vırıblar. Çorsa, heç olmasa arvadıdan çıxsın çörə, başsağlığı verə çat-çat deyə. Ala nə arvadı? Görmürsən bu sifətdən bu görmürsən ki, tox şey. Kim dola gələn ola? Nəyin gəlmir ala? Ala iç sifət də gəlmir. Olsun, 5 yaxşı pulu var. Nə lazım? Yaxşı pulu var. Ay bacı, ay qardaş. Kimsə var bu evdə? Salam əleyküm. Salam əleyküm. Keçin əyləşin. Bacı, narahat olma, elə ayaq üstə dayanmış. Yaxşı. Bacı, üzr istəyirəm, xəstə hardadır? Açığı siz gələnə kimi xəstə öldüm. Fikirləşdim ki, sizi yarı yoldan qaytarmayım. Gəlməyinə gəlmisiniz, bir ağı da deyib gedərsiniz. Narim? Ağı deyin də. Ağlaşma da. Nə? Bacı, ağı nədir? Mən həkiməm. Bu da mənim şoförümdür. Mən ağı deyənəm. Ay həkim, elə danışırsınız ki. Elə bir sizə havayı deyirəm ağı deyin. Onsuz da kimisə çağırıb pul verəcəkdim ağı demək üçün. Elə pulu verərəm sizə də. Nə tez getdi tezik. O tərk etdi tezik. Aləm bildi tezik. Nə tez yetdi tezik. Tezik sən də tez öldünün getdim mənim gözümdən. Axı mən səni çox sevirdim ki özümdən. İndi sənin yer evi ki mənim üçün doldurlar. Sən gedəndən məhlədə tuzu itlər dolublar, pişiklər dolublar. Tezik sen niye gittin?
Niyə getdin? Hara getdin? Niyə getdin? Niyə getdin? Vaxtsız getdin? Niyə getdin? Niyə getdin? Ay tezik sən niyə getdin? Getdin. Baha itdi tezik. Öldü getdi tezik. Ah, is the love, is the fit to make a laugh, is the dog tezik, ham ham pep, is the map, oh mama pep, is the tezik. Bir dəqiqə saxlayın. Bir dəqiqə saxlayın. Saxlayın deyirəm. Bu necə it gündağı deməkdir, hə? Siz mənim ölümü ələ salmısınız? Bilgi Meyi xanım, ölən budur, bundan artıq nə qayraq ki biz? İt kiməli idi, həndi. Başlayın, durun, basın bayra. Nə qayraq? Basın bayra. Sizdə heç pul da düşmür. Pul da? Aha, basın bayra nədə la? Mən heç avtobusa minmirəm ki, birdən mənim cibimdə pul olmaz. Şoför mənə deyək ki, bas bayra. İndi mənə deyək, bas bayra, yaxşı ala. Başı durun, basın, basın bayra. Çıxın. Ağı dürdü, de gönlə ayrıdır. Basın bayra. Naley, naley, at minya. Naley, naley. Hamı. Diyan da. Mənə bax. Mən mama günə rayona gedirəm. Bax gedəcəm ora sən də evdə təksən. Fikrim qalacaqsan da bu necə olacaq? Ay fikrim mənim yanımda niyə qalsın ki oğlum? Tək istəmirəm də evdə qoyum səni də. Hə, narahat olma. Darıxmıram, bir şey eləmirəm. Hə mən bilirsən nə vaxt darıxaram. Oturaram dostlarınla, içməyə arağım olmaz. Ha, bu yerə mənim bax xaladənlikdə 5-6 dəz zimov arağım var. Yemək içməyə bişirmisən, xaladənlikdəki hər şey var. Oturacam özüm üçün. Zimovna. Nə gedər? Darıxmıram. Yey. Zimov olan yerdə mən niyə darıxım? Araq olsun. Başıma kül. Bilmirsən də bunu gəlincə. Sponsor Zimov. Xırda boynuz. Hadi. Deyirəm, yaxşı canımız qurtardı. Qarajda Maria xanımın maşınlarını yumaqda. Necə oldu ki, nə oldu ki, başa düşmədim. Niznayi. Yoo. Dedim ki, hə. O qədər maşını qarajda niyə saxlayırsan? Danışdıq Brobers şirkəti ilə, maşınların hamısını verdi Uber-ə. Hə. İndi qəşəng oradan dengi gəlir Maria xanıma. Həm ucuzdur, həm keyfiyyətlidir, həm də səliqəli xidmət göstərir. Də. Deyən, mən başa düşmədim. Maria xanım isə aləm deyəcə bir-birinə. Bizə dedi ki, bu sizin axırıncı işinizdir. Siz bu işi də bacarmazsınız, mən də sizə iş verməyəcəm. Biz onda hansı maşını yuyaq, necə yiyək? Əki, bilmirəm. Sən özümə iş axtar. Mən Uber ilə getdim özümə iş axtarmaq. Aa, məni qoydun yenə belə. Gəl otur qabaqda gedək. Sponsor Brobers Group. Uber-in Azərbaycanda rəsmi partnyoru. Gədir bəli. Çox sağ ol günən ki, bizi qonaq çağırdın, qəşən yedirdirdin, içirdirdin, pay pışmızı yuqdun, indi maşınlarından birini deyil, çıxa gedək. Hə, Nərbala, darıxma, narahat olma. Bax, 188 yükləşmə xidmətinin ən böyük maşınını, ən gözəl maşını çağırmışam. Hamınız doluşun maşına, nə 500 var yükləyin, çıxın gedin. 188? Hə, dəmir. Sən bizi yükləşməklə niyə yola salırsan ki? Hə, Nərbala, elə danışsan ki, mən sizinlə qohum olanda, Melisa sevənəndə bildim ki, siz mənə böyük yük olacaqsınız. Bu 188 yükləşmə xidməti ən etibarlı, belə deyim, ən səviyyəli şirkətdir. Sağ salamatçılıqla bütün qab-qacaqları belə yüksək səviyyədə qablaşdıracaqlar, yükləyəcəklər, aparacaqlar. Nə istəyirsən ki? Heç nə, çox sağ ol, gedin, mən təşəkkürəm. Şamama gəlin, maşın qalxır. Gedin, gedin. Gəlin, gəlin. Sponsor 188 evakuasiya və yükdaşıma. Kürüm onun başına. Qaz pulunu da məndən aldı ki, gedim qazın pulunu ödəyim. Getdi Beydar ağa, ölür ya soyuqdan. Evdə payton oturmuşuq. Belə soxum səni. Səhər-səhər bağa girdim. Səhər-səhər bağa girdim. Qədirə girəsən, bağa yox. Nə bağ bildi, nə də bağban. Nə bul bildi, nə də bağban. Səhər-səhər girdim. Sağ ol. Əleyküm səlam. Ev elə bir
Yüngül var ve serindi ya. Ha, serindi. Gazın pılın veriydi, ün erişti olurdu. Hele oldu da indi, hamı atıştı. Ben de dedim 5 maat ben de koyayım, gazın pılı gitti. Öyle öyle. Gitti. Esas oldu, yemeğimiz, içmeğimiz var. Öldürem, öldürem, soyuktan öldürem. Koy bak, koy beni, ay sağ ol. Sağ ol baba, çok sağ ol. Çörek yüzüğün abla. Bir de gidiyorsun da, ne olur, bir de gidiyorsun. Yeşiyen kartal kimi beyazdan diyen mi sana? Gözde de. Kaynata sen ne olur? Ne olur? Sen öyle sen. Hı. Botaz, sen benim kaynatam olmasaydın ha. Heh. Diyerdim ki, yiliklerin pilte pilte burnundan gelsin. Sen canımsın. Diyerdim ki, bu ahırıncı saçkon olsun. Yiyesen pramoy. Düdük. Gitti. Hamlet, heyif, çok heyif ki arada kızım ulduz var. Yoksa bilirsin sen ne diyerdin? Di baba, di. Deyim kızım. Di. Böyle ağzından çıksın, yakuva yapaşsın. Onlar kızın birini de deyim. Böyle ağzından çıksın, başında çatlasın. Necə dedin? Evet. Qoman da deyim. De. Seni var abi, gündüzün yorgun vaxtına tapşırmış. Biriniz ərim, biriniz kürəkənim olmasaydınız, deyərdim kişi boynunuzu yerə soxun. Arvat kimi nə qarış eləyirsiniz? Görmürsən? Nə olur, bu saskadan bir yarısını verin. Ben nəsə söyledim, adından öyrəm. Qaramı ya yumurtanı. Ne olur ben başa düşmem. Evde benim yemek yoktu ki. Git getir yiyeyi de. Yemeği var Hamlet. Ha getir de. Baba böyle sen yüreğim deyim. Baba böyle deyim. Buzbaş. Oycum. Buğlama. Oycum. Cızbız. Böyle hinduşkatından kebap. Hansını getireyim. Diyor cızbız. Cızbız. Cızbız ama diye kaynatı. Diye diye. Diye. Tava. He. Cızbız bana. Cızzzz. O böyle kaşıkla karıştırırsan onu. Getir koysan ustala. Tendir çöreğimi buradan böyle götürdün, kırdın. Bana böyle bir tarafın böyle tavanı bana böyle biraz sıyıran da ciğerdin ki diyan. Böreği koy yere birinci meyi götür. Koyursan yere bunu götürmüşsün diyan. Kuyruktur ki o koy yere meyi götür. Başlıysa onlardan kırışmaya haydi. Bir tane de bak arağı böyle götürdün. Süzdün bak koydun bura. Bunu götürdün. Bir tane buradan ciğer. Buna bak. Bu sağlığa ne gider? Ne gider? Gel getir de. Gelim getir. Hay şeyle. Bu değil. Bu iyilere. Bu değil. Ha, Hamlet diyen görüm. Hayat diye hayat. O böreğiyle ciğer bari de ne dedi? Benim yadımda kalmadı. Ha, böreği ciğere diyor ki sen yiyme beni yiyorsun. Ciğer. Ha, ne bileyim ben sen de gelsin özün göresin. Ha, yakış. Buna bak anana. Ne var? Göğüs soğanda batırırsan da onun ağ yeri var. Hırt. Be be be. Elim yandı. Elim kırmızı kelam turşusuna bak. Bire götürdün alttan suyu böyle. Boğazında kalsın. Baba yavaş yanarsın. Ne boğazında kalsın? Gel hamı ye. Ye cızbız. Ye de ye. Çörek yiye kızım, çörek yiye. Bu... Bu cızbız ana, bu boşdu ki bu. Boşdu? Ay seni yere sokun. Get de, get o halkın içine kimi işte. Eziyet çek, bazarlık hele getir. Ben de pişirim onun için dolu getirim de. Zəlil olmuş. Nə almamışam, mən heç nə almamışam ki. Nə almışsan, nə almışsan? Bu tava kim alıb? Aa, bu tava mənim cehizliyimdir. Mən? Sənin yerə soxum. Cehizliyindir? Çıtan-çıtan xala. Hələ qızma cehiz bir dənə bu tavanı vermişsən. Ay Hamlet, sən bilirsən ki, qızın ən böyük cehizi onun abır həyasıdır. Hə, bildim də. İndi düzəlib də bu, əvvəl belə idi. Necə idin? Əvvəl bu söhüş-söhər idi. Ağzından ancaq söhüş çıxırdı. Tuvalet çağıranda gelip kişi palatkasında otururdu. Meyhana zat değildi, ne kadar idi bilmiyorum, başım çıkmırdı. İndi düzeldi bu. Gör ne diyeyim bana. Hala o meyhana hesabına bu evi ben tiktirdim de. Şabaşın pulundan tiktirdim de. Senin bir defa bu eve xeyrin deyil. Adını çek, göster. Ne xeyrin deyil? Ne de xeyrin deyil? Yazında diyor, ben toylarda koşan ağara çalan idim. Koşan ağara çalan. Koşan ağara. Güdüt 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 güdüt. Bunlar hara gitti? Ay yazık, sen ağara çalırdın he. O kadar çürdün ki, nağara koşan nağara görürdün. Kül bak, şu bak. Kim deyir onu ye? Kim deyir ki o içenden sonra iki dəyə görsən? Ne deyir? Biz kasoyuq, yoksa görə bilmirik. Boş söhbət yok içende iki dəyə görmək. Doğrudur. Mən bilsən kimin ansamblında çıxış eləyirdim? Kimin? Bu dört bacı var he. Bu Sevil, Sevinç, ikisinin adı yadımdan çıxır. Onlar oxuyurdu. Hadi onlar iki bacı deyir. Onları da dört görürüz. Hamlet ilə mənə bak, mən bilmirəm. Gel evə bazarlıq elə. Nə əynim var, nə başım var. Gel əziyyət çək, işte evə bazarlıq elə. Dolandır bizi. Bilmiyorum pul kazan, pulum yoktu da. Pulum ne yapayım şimdi? Öldüreceksin. Ay yok, pulu ben veririm şimdi. Pulu veririm sana. Ver. Git. Siyahını da atırım WhatsApp'a. Git. Gaz pulu da vururum. Gel, öldü, kırıldı soyuqdan. Git pazarlığa. Gidelim pazarlığa. Ürəyimiz ne istiyor? Alıp getirelim. Gönderem amısını. Ay yaxşı da, ne olur be. Git markete. Get. Çok lan sen. Pul, pul, pul. Pul ha, pul. Ben senden pul isteyende ki, bana pul ver, gidin başıma xına alım koyun. Deyirsen ki pulum yoktu. Mən də məcbur olub, dünən başıma əhəng qoymuşam. Ay mama, o pulu mən yeməyi saxlamışam da. Acından öləyik. Getsin aslında, ətdən toyuqdan da. Yaxşı.
Ona yaz ki WhatsApp'da, mənə əhəng alsın, yarım kilo. Ay kız, yaxşı da sende əhəng. Kızım, indiki deyirsən, ət alsın, toyuq alsın, vacib şeyler alsın. Ona görə mən də pul yoxdur deməyə utanıram. Deməyəcəm. Sən ona WhatsApp'da atanda, deyinən mənim üçün bir 5-6 dənə qalstuk sancıq alsın, yaxşı? Qalstuk sancıq? Hə də, bana sancıq qalstuk. Harada kaldı? Allah. Oradan çıkı be. Oturak çekin. Ha olacak. Geldin. Be. Ha ha. Neyiniz? Ay tüm istiyorsunuz. Beliska kefte sizi. Kişi pazarından geldi. En büyük arzumu hayata geçirdiğinde o diye. Ömür boyu arzum olup ki cibimde pulum olsun. Gedim pazara pazarlık edeyim. Bu eve de gelene böyle kapını böyle bir açım. Üreğiniz ne istiyor almışam. Sağ ol. Ben de diyorum ki bu halkın kişilerden benim ərimin nəyə əsk edir? Sən demə, əlinin setkası. Bir də əlimin setkası satmır da. Ha, birinci qaynanam. WhatsApp'da Uli nə yazmışdı, almışam. Bu sən saçma deyəsən əhəng demişdi. Bu sən əhəng. Sonra Diyan. Qaynata. Sonra yazıb ki, zad istəmirsən. Sancaq. Qalstuk sancaq. Sən bu qalstuk taxan dursan, bu sancağı paltar əsasən yəni. Yox, sonra da qalstuk alaram da. Hə, pulumuz olar. Hələlik bununla paltardan zaten az yəni. Yaxşı, əla, çox sağ ol. Sonradan Uli. Yəni bu, ən vacib şeyləri almışsan, bildik. Hə. Bu bir həftədən 10 gündən sonra biz nə yeyəcəyik? Onları almışsan? Almışam da, dəlisən, hə. Deyirəm bazarlıq eləmişəm. Mən qaç qoymuşam uşağı yerinə. Xəstəyəm mən. Da görəydə, hə gör. Yeyəcəyik, içəcəyik. Vəziyyətimiz olacaq, jevlə quş. Yerini almışam buna ha? Yazıqlarım. Göyərti. Hərəsindən bir dəsə göyərti. Ha, bunu da bildik, hə, yola göyərti, hə, göyərti. Göy, qəşək balıq. Balacadır ama dedi ki, qoy xaladınlik ola bilsin, böyüdü. Sonra canım səhəcim, buna var. Zimov. Nə gedər, nə gedər, uff. Sənin dayını alma. Səni mən yerə soxum. Gedib yiyib içmək şeylər alıb. Nə gəl? Bunu başa düşdük. Bəs səhərə nə yiyəcəyik? Ha, Hamlet dəli zaddır. Mən bilmirəm səhərə nə yiyəcəyik. Nə yiyəcəyik? Pişirətmişəm hər şeyi. Burada da tələsmir. Ha, yiyib içən oğlanı laf eləmişsiniz zadə heç sizi. Ey səhərə bax, qəşəng. Ayaq almışam, qəşəng buna bax burada. Səhərə də xaş yiyəcəyik. Bəs salam, qarısın. Aa, səhəri xaş yiyici. Hə, xaş yiyə, səhəri qəşəm. Ayaq almışsan. Ayaqla. Sənin mən bu dəqiqə bu ayaqla, ayaqlarım, vurursan. Vurma ayaqla, vurma ayaqla, vurma ayaqla. Ağrıyır, ağrıyır.